Min nəfərlik kədərdən çıxmışdı. 10 milyonluq bir məhəbbət Azərbaycanın sevgisini qazandı. Xoşbəxt bir ölümdür, həm də çox acı. Bu sözləri ötən gün dəfn edilən mərhum xalq artisti Ramiz Novruzun böyük qardaşı Məksud Novruzov olayı açıqlamasında deyib. Qardaşı ilə bağlı xatirələrini bölüşən Novruzov onun sənətə vurğunluğundan, ölüm qarşısında başını tək tutmasından və vəsiyyətindən söz açıb. Süfrəsi açıq idi. Tələbələr bizim kəftən gələn uşaqlar onun yanında pənah tapırdılar. Sözün düzünü dəyərdi. Hər adam o hünəri özündə tapa bilmir. Heç vaxt ölümü sevindirmədi. Həmişə özündən uzaq tutdu. Son nəfəsinə qədər dedi ki, mən sağlamatam, heç bir şey yoxdur. Deyirdi ki, lap lazımdığsa 50 arabasında çıxıb oynayacam. Sənətə bu qədər vurğun idi. Səhnəsiz, teatrсыз onun həyatı yox idi. Həkimin ciddi təəkkidlərinə baxmayaraq işə gedib gəlirdi. Vəsiyyəti olmadı. Çünki ölümdən uzaq qaçırdı, ölümü qəbul etmirdi ki, vəsiyyət də etsin. Bacımız oğlu var. Onu çox sevərdi, balalarını sevərdi. Övladlarına bu qədər vurğun adam az olar.